Özel mənbələrdən daxil olan məlumata görə yaxın günlərdə Qərbi Azərbaycanla bağlı təşkilatın təqdimatı keçiriləcək. Təşkilatın əsas vəzifəsi isə Qərbi Azərbaycanlıların təşkilatlanması və onların öz ata-baba yurt yuvalarına qayıdışının sürətləndirilməsi olacaq. Bu məqsəd üçün artıq bir çox dairələrdə təşkilatlanma işlərinə başlanıb. Qeyd edək ki, ölkə başçısı İlham Əliyev də öz çıxışlarında Qərbi Azərbaycanlıların tezliklə öz ata-baba yurtlarına qayıdacağını bəyan edib. İlham Əliyev mütəmadi olaraq çıxışlarında Ermənistan və Qarabağ ərazisindəki Zəngəzur zonasının Azərbaycanın tarixi torpaqları olduğunu vurğulayıb. Dövlət başçısı bildirib ki, bütün Zəngəzur, Şərqi və Qərbi Zəngəzur bizim dədə-baba torpağımızdır. İndi kimlərsə Ermənistanda deyirlər ki, İlham Əliyev ərazi iddiası ilə çıxış edib. Əgər Şərqi Zəngəzur varsa, deməli, Qərbi Zəngəzur da var. Bəli, Qərbi Zəngəzur bizim dədə-baba torpağımızdır. Demişəm ki, biz oraya qayıtmalıyıq. Bunu hələ 10 il bundan öncə demişəm. Mənim çıxışlarımın hamısı mətbuatda var. Demişəm ki, biz dədə-baba torpaqlarımıza qayıtmalıyıq. Qayıdacağıq və qayıdırıq. Heç kim də bizi dayandıra bilməz. Çünki bunun başqa yolu yoxdur, deyə İlham Əliyev bildirib. Qeyd edək ki, Azərbaycanda Qərbi Azərbaycanlıların Qaçqınlar Cəmiyyəti var. Mənbə bildirir ki, tezliklə Qərbi Azərbaycanlıların təşkilatlanması yolunda yeni bir təşkilat yaradılacaq və bu təşkilat yeni missiyası çərçivəsində fəaliyyət göstərəcək.